Bugün dünya COVID-19 pandemiyası və iqlim dəyişikliyi adlanan iki qlobal ekoloji böhranın üz-üzə dayanmaqdadır. Bu istiqamətdə istər spesifik tədqiqatlar, müzakirələr və ictimai təxəyyüllərdə səsləndirilən arqumentlərdən biri də ondan ibarətdir ki, həmin böhranların mənbəyi insan mərkəzçiliyi təbliğ edən düşüncə və fəaliyyətlərdə yatır. Mənim bugünkü çıxışım da məhz həmin insan mərkəzçilik fenomeninə və probleminə həsr olunub və bu istiqamətdə mən iddia eləyəcəyəm ki, insan mərkəzçi düşüncə və fəaliyyət xüsusən COVID-19 pandemiyası və iqlim dəyişikliyi kimi ekoloji böhranların fonunda ekosistemin rifahını ləngidir və istər təbiətdə, istərsə də cəmiyyətdə baş verən güc münasibətlərini dərindən başa düşməkdə maneələr törədir. İlk öncə bunun üçün insan mərkəzçilik nədir, o həmin böhranlar kontekstində necə nəzərə çarpır, bu suala cavab vermək gərəkir. İnsan mərkəzçiliyi ilə bağlı hələ 1970-ci illərdə ekoloji etika sahəsində tədqiqatçılar araşdırmalara başlamışlar və bu hissədə saysız-hesabsız təriflər verilmişdi. Həmin təriflərin iki əsas ortaq cəhəti var ki, birincisi insan rifahını digər məqsədlər üzərində ali və imtiyazlı bir məsələ olaraq hesab edir. İkinci məsələ isə yalnız və yaxud da daha çox insanlar barəsində etik mülahisələrin ola bilməsi argumentini irəli sürür. Yəni qeyri-insanlar barəsində etik diskussiyaların olması əhəmiyyətsizdir və yaxud da onlarla bağlı etik məsələlər periferik əhəmiyyətə sahibdirlər. Bu səbəbdən insan mərkəzçiliyi bir çox hallarda insan şovinizmi, növçülük və insan aliçiliyi kimi terminlərlə də sinonimləşdirmişlər. İnsan mərkəzçiliyin özü həmçinin bir çox ekoloji etika sahəsindəki alimlər tərəfindən biosentrizm və ya ekosentrizm terminləri ilə qarşı-qarşıya tutulmuşdu. Belə ki, biosentrizm və ekosentrizm tərəfdarları qeyd edir ki, təkcə insanlar özünə məxsus dəyərlərə sahib deyil və ona görə də qeyri-insanlardan danışarkən də etik mülahisələrin aparılması və özünə məxsus dəyərlərlə bağlı müzakirələrin aparılması əhəmiyyətlidir. İnsan mərkəzçiliyin təsnifatına gəldikdə, bununla bağlı Tim Haywardın təsnifatı ən əsas təsnifatlardan hesab olunur. Bu qruplaşmaya görə insan mərkəzçilik ya insanın öz növünə olan sevgisindən doğa bilər, ya da ki, insan maraqları səbəbindən digər növlərə qarşı diskriminasiyanı təbliğ edən düşüncənin formalaşmasından yarana bilər. Bu təsnifat həmçinin Brian Nortonun güclü və zəif antroposentrizm təsnifatına da çox oxşardır. Bəs bunlar hazırki ekoloji böhranlar kontekstində necə nəzərə çarpır? Bununla bağlı danışsaq, ümumiyyətlə bugün iqlim dəyişikliyi ilə bağlı istər beynəlxalq təşkilatlar, istər milli hökumətlər, qeyri-hökumət təşkilatları və aktivistlərin diskursunda bu məsələyə biz tez-tez rast gələ bilərik. Artıq hamımıza alternativ enerji, iqlim maliyyələşdirmələri, təbiət əsaslı, o cümlədən texnologiya əsaslı həll yolları, karbon vergisi kimi terminlər daha tanış olmağa başlayıb. Lakin biz əgər həmin narrativlərə nəzər yetirsək, görürük ki, buradakı dominant diskurs insan həyatının artıq iqlim dəyişikliyindən təsirlənəcəyi və hətta bəzi diskurslarda insan nəslinin kəsiləcəyi ilə bağlı olan diskurslardır ki, burada artıq iqlim dəyişikliyinə qarşı mübarizədə əsas səbəb məhz insan həyatını qorumaqdır. Gəlin burada belə deyək ki, ali məqsəd insan həyatını qorumaqdır və burada iqlim dəyişikliyinə qarşı mübarizə və ekosistemi geniş anlamda qorumaq isə məhz bu məqsədə tabe etdirilmişdir. Yəni bu dediyimiz insan mərkəzçiliyin təriflərindən olan insan rifahının daha ali və imtiyazlı xarakter daşıması ilə əlaqədar olan bir arqumentdir. Bununla bağlı biz milli və beynəlxalq qanunvericiliklər və konvensiyalara nəzər salsaq, görərik ki, artıq həmin düşüncə həm də məcəlləşdirilmişdir. Məsələn, biz sağlam ətraf mühitdə yaşamaq hüququ adlanan insan hüququna rast gəlmişik. Bu öz-özlüyündə bir insan hüququdur, qeyri-insanlara aid edilən bir hüquq deyil və onun təməl məqsədi insanların yaşayış hüququnu icra etməsini asanlaşdırmaq üçün sağlam ətraf mühiti təmin etməkdir. Buna alternativ yanaşmalar da artıq formalaşmağa başlayır. Məsələn, Ekvadorda 2008-ci ildə konstitusiyaya düzəliş edilmişdi və təbiətin hüquqları məcəlləşdirilmişdi. Orada konstitusiyada təbiətin hüquqları öz yerini almışdı və artıq Ekvadorda hər bir şəxs özünə birbaşa iqlim dəyişikliyi və yaxud da təbiətə qarşı olan zorakılıq ona birbaşa təsir etməsə belə məhkəməyə bu məsələni apara bilər və təbiətə hörmətin
pozulmasını məhkəmədə əsaslandıra bilmək hüququnu özündə daşıyır. Bunun kökləri artıq Ekvadordakı Keçua xalqının animist kosmologiyalarında, dünya görüşündədir ki, həmin dünya görüşlərində artıq şəxs anlayışı təkcə insanlara yox, həm də qeyri-insanlara aid olunur. Halbuki bu gün bizim hüquqi sistemimizdə fiziki və hüquqi şəxslərdən danışarkən bu anlayış daha çox insanlara aid edilmişdir. Bu barədə biz posthumanizmi haqqında danışanda bu barədə daha ətraflı qeydlər edəcəyəm. Biz bu nümunəni insanın öz növünə olan sevgisindən yaranan antroposentrizm kimi misal göstərmək olar ki, artıq burada insan növünün qorunması ilə ekoloji belə deyək, himayə diskursları bir-biri ilə bu səbəbdən iç-içə keçməyə başlamışdı. Amma bəzi diskurslar da var ki, məsələn, bunlara biz tibbi eksperimentlərin aparılması, heyvanlara qarşı fiziki zorakılıq kimi digər кейsləri misal göstərmək olar ki, artıq burada insanın öz növünə olan sevgisindən yox, spesifik insan maraqlarından dolayı digər növlərə qarşı diskriminasiyanın aparılması kontekstində görə bilərik. Və COVID-19 pandemiyası kontekstində də biz bu tipli nümunələrə rast gələ bilərik. Məsələn, COVID-19 pandemiyasında bir çox diskurslar həmin pandemiyanı kompleks struktural fenomen olaraq başa düşməkdənsə, onun hansı orqanizmdən insanlara gəlib çatdığına fokuslanmışdı və bu səbəbdən artıq spesifik heyvan növlərinin qarşı zorakılıq legitimləşdirilmişdi. Məsələn, İspaniyada bir müddət samurların kütləvi şəkildə onlara qarşı zorakılıq törədilməsi arqumenti ilə bağlı diskussiyalar aparılmışdı. Bunu biz artıq ikinci növ antroposentrizmə aid edə bilərik. Bunun əlavə həmçinin qeyd etmək lazımdır ki, insan mərkəzçilik həm də özünü insan dünyası, sosial dünya və eyni zamanda təbii və texnoloji dünyalar arasında ontoloji məsafə və iyerarxiyalarda da öz əksini tapmışdı. Bununla bağlı daha spesifik müzakirələr elm və texnologiya araşdırmalarında öz əksini tapmışdı. Burada vaxtikən iki əsas dominant yanaşma texnoloji determinizm və sosial determinizm olmuşdu. Texnoloji determinizm yanaşmasına görə cəmiyyətin strukturu və normaları texnologiyalar tərəfindən təsirlənir. Yəni burada xətti səbəb-nəticə əlaqəsi mövcuddur. Onun səbəb zəncirində texnologiya, nəticə zəncirində isə cəmiyyət dayanır. Sosial determinist və yaxud da konstruktivist yanaşmalar isə bu zənciri tərsinə çevirir. Burada səbəb hissəsində cəmiyyət, nəticə hissəsində isə texnologiya dayanır. Texnologiya artıq sosial normaların, diskursların, maraqların nəticəsi olaraq görülür. Bu yanaşmalar həm elm və texnologiya araşdırmalarında, həm də siyasi ekologiya sahəsində tənqid olunmuşdu. Birinci yanaşma texnoloji determinizm göstərilir ki, artıq belə deyək, cəmiyyəti dəyişmək, cəmiyyətin normalarını və strukturlarını dəyişmək üçün texnologiyanı bir instrument olaraq görməyə başlamışdı və texnologiyanın instrument olaraq görülməsi öz-özlüyündə onun insan maraqlarına yenidən tabe etdirilməsi diskursunu ortaya gətirmişdi və bununla bağlı ekoloji aktivistlər xüsusən texnohəlçilik və yaxud da texnofetişizm deyilən diskurslarla spesifik olaraq insan mərkəzçiliyi bu perspektivdən də tənqid etməyə başlamışlar. Bununla bağlı bir nümunə vermək istərdim. Məsələn, 2019-cu ildə Carbon Majors təşkilatının belə bir hesabatı çıxmışdı ki, dünyadakı sənaye əsaslı karbon emissiyalarının 71%-i 100 dövlət və korporasiyanın payına düşür və bu istiqamətdə artıq beynəlxalq təşkilatlar və milli hökumətlər spesifik texnologiyalar vasitəsilə həmin karbon emissiyalarının qarşısını almaq barəsində müzakirələr apararkən, ekoloji aktivistlər belə bir arqumentlər irəli sürmüşdü ki, artıq biz karbon emissiyalarının bu istiqamətdə artıq hesabatlar da göstərir ki, olmasının əsas səbəblərindən biri də korporativ kapitalist istismar məntiqidir və biz sanki sosial həyatı texnoloji həyatdan ayırırıq və sanki texnologiyanı sosial həyatdan ayıraraq bizim problemlərimizə həll yolu ola biləcəyi arqumentini irəli sürməyə başlayırıq. Bu özü-özlüyündə texnologiya və sosial həyatı ayırır və onlar arasında iyerarxiya yaradır və özü-özlüyündə insan mərkəzçiliyi tətikləyir. Bu COVID-19 pandemiyası kontekstində də rast gəlinən bir məsələdir ki, müşahidə nəzarət texnologiyalarının artması COVID-19 pandemiyası kontekstində xüsusən avtoritar rejimlərdə daha çox öz
nümunəsini göstərmişdi. Və bu istiqamətdə sosial determinizm arqumentlərinə gəldikdə isə, onlar isə özü-özlüyündə texnologiyanın spesifik maraqlar, normalar, strukturlar tərəfindən necə formalaşdığını izah edə bilsə də, bəs texnologiya özü formalaşandan sonra cəmiyyəti necə transformasiya edir sualına cavab verə bilməmişdi və bu suallarla ümumiyyətlə demək olar ki, maraqlanmamışdı və bu səbəbdən də artıq texnologiya ilə bağlı məsələlər sırf insan cəmiyyəti perspektivindən analiz olunmağa başlamışdı. İnsan mərkəzçiliyi ilə bağlı arqumentləri belə ümumiləşdirə bilərik ki, insan mərkəzçi arqumentlər birincisi insan rifahını ali məqsəd olaraq qarşıya qoyur, ikincisi etik mülahizələri sırf və yaxud da daha çox insanlara aid edir və üçüncüsü təbii adlandırılan, texnoloji adlandırılan və sosial adlandırılan dünyaları bir-birindən ontoloji məsafədə və iyerarxiyada qoyur. Bu da öz-özlüyündə istər təbii dünyanın, istərsə də texnoloji dünyanın insanlıq üçün bir instrument kimi konstruksiya edilməsinə gətirib çıxardır. Buna alternativ düşüncə bəs necə formalaşmalıdır? Həmin suala cavab vermək üçün posthumanizm adlanan nəzəri fəlsəfi dünya görüşü bu istiqamətdə saysız-hesabsız araşdırmalar etməyə çalışmışdı. Posthumanizmlə bağlı ilk olaraq danışarkən belə bir arqumenti qeyd etmək istəyərdim ki, posthumanizm antihumanizm deyildir. Çünki posthumanizmlə danışanda bəzən belə bir təəssürat oyanır ki, insanların onsuz da o qədər problemi var, çox dərhal ödənilməsi gərəkən ehtiyacları var ki, bunlar arasında iqtisadi problemlər ola bilər, spesifik növ zorakılıqlar ola bilər və yaxud da avtoritar rejimlərdə olan insan hüquqları problemləri ola bilər. Belə bir təəssürat oyanır ki, posthumanizmlə biz danışarkən artıq insan problemlərindən danışmayacağıq, geniş mənada insan fiqurunu yox eləyərək ekosistemin problemlərindən danışmağa başlayacağıq ki, bu belə deyildir. Sadəcə posthumanizm insan və qeyri-insan münasibətlərinə alternativ perspektivlərdən yanaşmağa çalışır və insan və qeyri-insanlar arasında sərhədlərin olmasını sorğuluyur və bununla artıq təkcə ekosistemin yox, eyni zamanda insanların problemlərinə də belə deyək, fərqli və daha fərqli etik perspektivlərdən yanaşmağın tərəfdarı olan bir dünya görüşü istehsal edir. Bu barədə biz çıxışımızın sonunda bir qədər də danışacağıq. Buna qədər mən demək istəyərdim ki, posthumanizmin kökündə dayanan məsələlər nədir, diskurslar və material şəraitlər nədir? Bu haqqda ümumiyyətlə əsasən elm və texnologiya araşdırmaları və xüsusən heyvanlarla bağlı olan araşdırmalarda çoxlu mülahisələr olmuşdu və adətən posthumanist yanaşmanın tarixi modernizmin dualizmlərinə gedib çıxır. Bunlar bir çox hallarda müstəmləkəçi xarakterdə daşıdığı hesab edilir. Posthumanist araşdırmalarda xüsusən tədqiqatçı Bruno Latour qeyd edir ki, modernizm dövründə böyük bölünmə deyilən bir hadisə baş verdi ki, artıq ruh, bədən, təbiət, mədəniyyət, subyekt, obyekt və insan, qeyri-insan dediyimiz dualizmləri formalaşdırmağa başladı. Bunun kökü müasir qərb fəlsəfəsinin və elminin banilərindən sayılan René Descartes-in düşüncəsinə gedir. René Descartes-in məşhur, mən düşünürəmsə deməli varam arqumenti insanları onların artıq düşüncə prosesləri ilə assosiasiya etməsinə və bədənin daha mexaniki bir komponent olmasına tətikləyən bir düşüncə gətirib çıxartdı ki, buna bədən-ruh dualizmi deyilir və həmin dualizm özü-özlüyündə insanların şuurla assosiasiya olunması və bu gün bir çoxumuzun rast gəldiyi insanın məsələn digər qeyri-insanlardan, heyvanlardan fərqi nədir? Şuurlu olması və bu baxımdan da artıq onlar arasında iyerarxiyaların formalaşması arqumentini gücləndirmişdi və Descartes özü həmçinin heyvan mexanizm adlanan onun bir arqumenti olmuşdu ki, o qeyd edirdi ki, heyvanlar sırf bədənlərlə assosiasiya olunduğu üçün onlar fəaliyyət göstərə bilməzlər. Onlar sadəcə reaktor ola bilərlər. Aktorlar isə ancaq insanlar ola bilərlər. Çünki onlar koqnitiv prosesləri ancaq insanlarla assosiasiya etmək mümkündür. Və beləcə bu yanaşmalar özü-özlüyündə təbiət və mədəniyyət deyiləndə insanlıq nəzərdə tutulur. Arasında da iyerarxiyalar qoymağa başladı. Subyekt və obyekt arasında, yəni insan şuurlu, müşahidə edən subyektdir, qeyri-insanlar isə sırf bədənlə assosiasiya olunan, şuursuz müşahidə edilən obyektlərdir və təbii ki, insan və qeyri-insanlar arasında iyerarxiyalar formalaşmağa başladı. Bunlar daha çox qeyd etdiyimiz kimi posthumanizmdə iki kateqoriyada artıq
formalaşmağa başladı. Biri texnoloji posthumanizm, digəri isə heyvan araşdırmaları sahəsində olan posthumanizmlərdir. Texnoloji posthumanizmin əsas arqumenti ondan ibarətdir ki, artıq insan və nəinki insan və heyvan arasında, həmçinin də orqanik həyat arasında və texnoloji həyat arasında sərhədlər yox olmağa başlamışdı. Bununla bağlı Donna Haraway özünün Kiborg manifestində ətraflı qeyd eləmişdi və bu istiqamətdə necə gender əsaslı zorakılıqlara və ayrı-seçkililərə qarşı siyasət qurmaq olar, bunu nəzəriyyələşdirmişdi. Buna çox sadə bir nümunə gətirmək olar. Bu gün insanlar alqoritmlərlə o qədər bir-birləri ilə artıq ünsiyyətdə belə deyək, keçmişlər ki, nəyin insan düşüncəsi, nəyin isə alqoritm düşüncəsi olduğunu bir-birindən ayırmaq çətin hala gəlmişdi. Məsələn, biz hər hansı bir sosial şəbəkəyə daxil oluruq, bizim özümüzün hər hansı bir düşüncələri var. Məsələn, deyək ki, biz gender əsaslı zorakılıq mövzusu ilə maraqlanırıq və bizim artıq həmən sosial şəbəkə alqoritmləri ilə bölüşdüyümüz datalar vasitəsilə o da alqoritm də bizə qayıdır və öz-özlüyündə müəyyən kontent təklif eləyir və artıq bir müddətdən sonra görürük ki, biz həmən alqoritmin bizə təklif etdiyi düşüncələr, kontentlər bizim düşüncəmizin artıq ayrılmaz bir hissəsinə gətirib çıxartmışdı və biz artıq burada danışa bilmirik ki, hansı ayrıca insan düşüncəsidir, hansı ayrıca alqoritmin bizə belə deyək, təlqin etdiyi düşüncə formasıdır və artıq belə bir halda insan ötəsi fəaliyyətlər formalaşmağa başlayır və təkcə insan texnologiyanı yox, həm də texnologiya insanı təsirləməyə və daim dəyişməyə, transformasiya etməyə başlayır. İkinci məsələ isə insan-heyvan münasibətlərinə dair araşdırmalardır. Bu araşdırmalarda adətən heyvanlara qarşı zorakı rəftarla bağlı məsələlər etik kontekstdə müzakirə olunmağa başlamışdı. Biz çıxışımızın ilk hissəsində dedik ki, qeyri-insanlarla bağlı etik mülahisələr insan mərkəzçi düşüncəyə görə o qədər də əhəmiyyət daşımır və yaxud ümumiyyətlə əhəmiyyət daşımır. Bu araşdırmalar isə artıq həmən arqumenti sorğulamışlar və heyvanların da artıq özünə məxsus etik dəyər daşıdığı arqumentini irəli sürərək həmən bu tibbi eksperimentlər olsun, heyvanlara qarşı fiziki zorakılıq olsun, bu kimi məsələləri alternativ etik perspektivlərdən araşdırmağa başlamışlar. Və burada artıq belə bir məsələ yaranır ki, həmçinin insan və heyvanların da yenə də arasındakı sərhədlərin yoxa çıxması. Yenidən Donna Haraway-in adını çəkəcəm. Onun ingilis dilində Companion Species adlanır. Müştərək növlər manifesti var. Donna Haraway özünün öz iti ilə olan münasibətlərinə refleksiya edərək insan və heyvanların artıq bir-birindən kəskin fərqlənən sosial və təbii dünyalardan gələn orqanizmlər olduğu yox, bir-birlərini daim transformasiya edən müştərək növlər olması arqumenti irəli sürülmüşdü və istər texnoloji posthumanizm, istərsə də heyvan araşdırmalarındakı posthumanizmi ümumilikdə biz ortaq bir arqument kimi bir araya gətirsək, deyərik ki, artıq insan və qeyri-insan münasibətlərində bir-birindən kəskin fərqlənən, antagonist olan insan və qeyri-insan dualizmləri yoxdur. Əksinə daim bir-birini transformasiya edən insan və qeyri-insan orqanizmləri var ki, artıq insan öz-özlüyündə bu qeyri-insanı daşıyır və qeyri-insan da öz-özlüyündə insanı daşıdığı üçün insanın özünə biz ayrıca qeyri-insanlardan fərqlənən bir orqanizm kimi yox, milyonlarla hüceyrələrin, texnologiyaların, heyvanların, daşların, çayların bir yerdə artıq təsirlədiyi və sosial proseslərin təsirlədiyi növlərarası münasibətin formalaşdırdığı bir orqanizm kimi. Və bunu eynisində qeyri-insanlara da aid edilir ki, artıq bu cür baxış formalaşmağa başlamışdı. Və bununla bağlı nəzəriyyələrdən biri Karen Baradda misal göstərmək olar. Yeni materialist feminizm. Ümumiyyətlə bir şey də qeyd eləmək lazımdır ki, bu istiqamətdə gender aktivistləri və nəzəriyyəçiləri çox proaktiv şəkildə insan və qeyri-insan arasındakı sərhədləri aradan qaldırmağa çalışmışlar. Bunun həm də bir səbəbi odur ki, adətən qadınlar tarixən özgələşdirilmiş və qeyri-insan statusuna endirilmişlər. Məsələn, biz təkcə qadınlar yox, həmçinin burada
digər gender kimlikli və o cümlədən marjinallaşmış seksual kimliklərə malik şəxsləri də misal göstərmək olar. Məsələn, biz təbiətə qarşı aktlar ifadəsini eşitmişik. Təbiətə qarşı aktlardan danışanda biz heç də çox vaxt iqlim dəyişikliyindən və yaxud da ətin sənayeləşməsindən yox, homoseksual zövqlərdən, gender bərabərliyindən danışırıq ki, bu insan təbiətinə ziddir. Bu tipli arqumentlər çox olduğuna görə artıq bu təbii ki, feminist düşüncəyə də öz təsirini göstərmişdi. Və yeni materialist feminist Karen Barad özü sosial elmlər, xüsusən Judith Butlerin gender performativliyi və Michel Foucault'un bədənlə bağlı nəzəriyyələri ilə kvant fizikasını, xüsusən Niels Bohr'un nəzəriyyələrini bir yerdə oxuyaraq posthumanist performativlik nəzəriyyəsini irəli sürmüşdü. Bu nəzəriyyənin əsas qayəsi nədir? Əsas qayəsi odur ki, əvvəlcədən mövcud olan münasibət komponentləri yoxdur. Həmin komponentlər münasibətlər nəticəsində, proseslər nəticəsində üzə çıxırlar və beləliklə istər materiya olsun, İstərsə də diskurslar olsun, onlar bir-birlərini proseslərdə daim rekonfigurasiya edərək formalaşdırırlar. Və ona görə məsələn biz təbiət və mədəniyyətdən danışırıqsa, bir-birindən kəskin fərqlənən təbiət və mədəniyyət artıq komponentləri əvvəlcədən olmur. Onlar proses nəticəsində ortaya çıxırlar və bir-birlərini təsir edirlər və mədəniyyət təbiətdən təbii ki, spesifik fərqlərə sahib olur və təbiət də mədəniyyətdən spesifik fərqlərə sahib olur. Amma o artıq bir-birindən tamamilə fərqlənən bir dünyalardan ibarət olmur. Çünki onlar bir-birlərini öz içlərində daşıyırlar. Bununla bağlı xüsusən COVID-19 pandemiyası çərçivəsində də mikrobioloqlar bir çox arqumentlər səsləndirməyə çalışmışlar. Məsələn, virusu biz bədəndən atılması gərəkən bir mikroorqanizm kimi ictimai narrativlərdə düşünməyə başlamışıq. Onlar belə bir sual verirlər ki, insan təkamülündə virusların çox əhəmiyyətli rolu olub və bu gün də insan DNT-sinin təqribən 8% endogen retrovirus adlanan mikroorqanizmlərdən ibarətdir. Yaxşı, əgər virus insandan tamamilə fərqlənən və ondan atılması gərəkən bir nəsnədirsə, o zaman biz həmin insan təkamülü və insan bədəninin analizi kontekstində biz bu ayrılmaya necə bəraət qazandıra bilərik? Ümumiyyətlə bəraət qazandıra bilərikmi? Və insan və virusları bir-birindən ayrı görməyən bu cür yanaşmaları irəli sürərək COVID-19 pandemiyasına qarşı necə mübarizə apara bilərik? Bu kimi suallar artıq belə deyək, diqqət mərkəzinə gəlmişdi və ümumi arqument bu olmuşdu ki, Bruno Latour'un tədbirincə desək, cəmiyyət konstruksiya edilib, amma sosial konstruksiya edilməyib. Yəni burada artıq insanların qeyri-insanlarla kollektiv fəaliyyəti dünyanın formalaşmasında əhəmiyyət daşıyır. Və bundan sonra artıq posthumanizm niyə əhəmiyyətlidir sualına gəlmək istəyirik. Bu nəzəriyyələri verdikdən sonra təbii ki, buna çox geniş cavab vermək olar. Biz burada daha belə deyək, giriş xarakterli və daha ümumi məlumat xarakterli cavablar verməyə çalışacağıq. Birinci səbəb biz onu görmək istəyirdik ki, və xüsusən tədqiqatlarda da belə göstərilir ki, posthumanist yanaşma müstəmləkəçiliyə qarşı mübarizə üçün kifayət qədər əhəmiyyətlidir və bu o deməkdir ki, xüsusən insan və qeyri-insan qeyd etdiyimiz subyekt-obyekt, bədən-ruh, o cümlədən təbiət-mədəniyyət kimi dualizmlər adətən müstəmləkəçilik prosesləri zamanı Avropa, Qərb müstəmləkəçiliyi və onu belə də imitasiya edən Rusiya müstəmləkəçiliyinin diskursları olmuşdu və məsələn bu cür animist, şamanist, totemist xarakterli bilik sistemi olan yerli xalqlar bu baxımdan primitiv olaraq inşa edilmişdilər və müstəmləkəçi belə deyək, ona görə qurumlar özlərini daha çox sivilizə edici bir missiyasının olduğunu qeyd edərək həmin primitiv xalqları əhəlləşdirəcək və sivilizə edəcək narrativini formalaşdırmağa çalışmışlar. Və ona görə, amma əslində biz baxsaq onların həmin qeyd etdiyimiz animist, şamanist, totemist tipli bilik və inanc sistemləri əslində insan və qeyri-insan arasında fərq qoymur və hətta təbiəti müqəddəsləşdirir. Və bu gün əslində tədqiqatlarda da posthumanist tədqiqatlarda bu cür animist tipli dünya görüşlərinə yenidən qayıdış var və artıq qərb mərkəzli posthumanist fəlsəfələrlə bu animist fəlsəfələr bir-birinin perspektivindən oxunmağa başlanılır. İkinci arqument ondan ibarətdir ki, bununla bir qədər əlaqəli posthumanist yanaşma fərqlilik siyasəti, yəni gender ola bilər, irq ola bilər, spesifik kimliklərinə görə bir-birindən fərqləndirmə və ayrı seçkiliyi təbliğ edən siyasətlərə qarşı alternativlər qoyur.
Məsələn, bizim hamımıza tanışdır ki, nasist Almaniyası dövründə artıq yəhudiləri infeksion xəstəliklərin daşıyıcısı parazitlər kimi artıq konstruksiya edirdilər və dehumanizasiya edirdilər. Biz adətən bundan danışanda antroposentrik yanaşmalarda qeyd edirik ki, həmən diskurslarda yəhudilərə qarşı dehumanizasiya baş verib və onlara qarşı diskriminasiya olub. Amma posthumanist yanaşma ilə biz buna alternativ narrativ formalaşdıra bilərik. Artıq insanlarla mikroorqanizmlər arasında olan münasibətləri, yəni artıq tibbi diskursları da sorğulayaraq biz alternativ bir egalitarian bir təxəyyül formalaşdıra bilərik və son olaraq insan və qeyri-insan anlayışlarını sorğuladığımız üçün və insan və qeyri-insan anlayışları daha kollektiv görünməyə başlanıb, individual olaraq yox. Bu isə artıq bizim bir-birimizə olan kollektiv öhdəçiliyimizdən gətirib çıxardır. Məsələn, COVID-19 pandemiyası kontekstində bir çox qruplar spesifik olaraq yalnız və yalnız individual hüquqlara fokuslanıb qeyd edirlər ki, bizim bədənsəl bütövlüyümüz pozulmamalıdır, vaksinasiya və s. kimi proseslər nəticəsində. Məsələn, bu proseslər artıq posthumanist perspektivdən baxıldıqda bizim bir-birimizə olan kollektiv məsuliyyətimizin olduğunu inkar edən bir diskurslardır və məhz bu baxımdan posthumanist yanaşmalar əhəmiyyətlidir. Və son olaraq posthumanizm artıq materiyanın və diskursunda bir-birinə transformasiya etdiyi arqumentini irəli gətirərək bizim artıq güc münasibətlərini fərqli perspektivdən anlamağımıza önəm verir. Əslində bunu biz danışırıq posthumanizmi bir gələcəkdə olan bir hadisə kimi yox, artıq baş verən bir hadisələrdir. Məsələn, Dağlıq Qarabağ münaqişəsindən bizə dronlar tanışdı. Dronların artıq gəlməsi ilə bir çox tədqiqatçılar belə iddia edir ki, əraziləri artıq biz en və uzunluq sahə kimi yox, həm də hündürlük, yəni daha üç ölçülü istiqamətdən anlamağa başlamışıq və bunun nəticəsində artıq arxitektura, şəhərsalma, dizayn sahələrində və hətta hərbi strateji dizayn sahələrində bu hündürlük aspektinin önəmli olması və şəhərlərin və strateji məkanların bu istiqamətdə formalaşması ortaya gəlmişdi və biz bu güc münasibətlərini anlamaq üçün həmən materiya və diskursu bir-birindən fərqləndirərək demonizə etməliyik, yox, onların bir-biri ilə olan münasibətlərinə nəzər salmalıyıq. Ümumilikdə dediyimiz arqumentləri bir nəticə halına salsaq, belə bir iddia edə bilərik ki, istər ekoloji məsələlər olsun, iqlim dəyişikliyi, COVID-19 pandemiyası və hətta bizim gündəlik həyatımızda olan hadisələr və yaxud da insan problemləri kimi algıladığımız məsələlərin özünə qarşı alternativ etik perspektivləri formalaşdırmaq üçün posthumanist yanaşmalar önəmlidir. Onlar bu dualizmləri sorğuluyur və onun gətirdiyi əsas nəticələrindən biri həm də artıq sosial elmlər və elmlər arasında ayrı seçkilik etməyərəkdən, onların bir-birini vasitəsilə oxuyaraqdan alternativlər formalaşmaqdadır. Bununla bağlı biodekonstruksiya, kvant antropologiyası kimi sahələrdə formalaşmaqdadır və posthumanist yanaşmalar bu perspektivlər nəticəsində artıq materiyanın da diskurs kimi ciddiyə alındığı və bərabərliyin, ədalətin olduğu bir cəmiyyət formalaşdırmağa çalışır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var.
Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.